Hər şeydən əvvəl mən sizin diləklərinizə, arzularınıza qoşuluram. Həqiqətən üzümüzə gələn indi artıq içində olduğumuz 12-ci ilin millətimiz üçün, dövlətimiz üçün xeyirli, uğurlu olmasını diləyirəm. Və əminəm ki, 2012-ci il Gürcüstanın tarixində tale yüklü, tale daşıyıcılı bir il olacaqdır. Və bu il Gürcüstan tarixində çox əlamətdar bir il olacaqdır böyük dəyişikliklərlə bağlı olaraq. Və yenə də fürsətdən istifadə edərək, bu imkanı yaratdıqlarına görə, bizi bura dəvət elədiklərinə görə, media, Objektiv Media Birliyinə, Media İttifaqına təşəkkür eləmək istəyirəm. Mən tarixçiyəm, müəllim, siz dediniz. Demokratiyanın belə bir xisləti var, belə bir təbiəti var. Əgər fikir ifadə olunmursa, fikir bildirilmirsə, o demokratiya deyil. Və ona görə də insanlığın tarixində o ilkin demokratiya dövründən tutmuş, yəni insanlar küçələrə çıxardılar, meydanlarda bağıraraq, çığıraraq öz sözlərini ifadə edirdilər və sonra bildiyiniz kimi Avropa demokratiyasının son dövründə Hyde Park kimi belə bir yığıncaqlar yer oldu. Azad mətbuat, azad media və s. Yəni bunlar demokratiyanın ən vacib ünsürlərindən biridir. Bugün çox təəssüflər olsun ki, Gürcüstan dövləti özünün azərbaycanlı vətəndaşlarına ictimai kanalda 5-10 dəqiqəlik verilişi də çox görürlər. Yəni, düzdür, müəyyən mətbuat vasitələri ilə öz fikirlərini ifadə eləmək imkanları var, amma televiziyanın imkanları təbii ki, çox böyükdür və buna görə də bu baxımdan sizdə Objektiv Media Birliyi də çox böyük bir iş görürsünüz. Mən sizə bu işdə uğurlar arzu edirəm və mənə də bura dəvət elədiyiniz üçün öz minnətdarlığımı bildirmək istəyirəm. Hanım əllim, yenə bəlkə də bu təvazökarlıqdan uzaq olmasın, mən sizin haqqınızda bir neçə kəlmə demək istəyirəm. Yəni, sizin o yaratdığınız təşkilatın adı ki, Gürcüstan mənim vətənimdir. O, bugün Gürcüstanda yaşayan azərbaycanlılar üçün adicə bir şuar, adicə bir slogan deyil. Bu, artıq bizim həyatımızın mənasına çevrilməkdədir. Yəni, Gürcüstanda yaşayan hər bir azərbaycanlı artıq getdikcə daha çox dərk edir ki, Gürcüstandan ayrı onun taleyi, həyatı mümkün deyil. Vaxt oldu, çətin dövrlər oldu, ölkəni tərk edənlər oldu, mühacirətə, emiqrasiyaya gedənlər oldu. Amma bugün bu torpaqda qalıb, bugün bütün məhrumiyyətlərə, çətinliklərə baxmayaraq bu torpaqda yaşayan insanlar həqiqətən bu torpağın övratlarıdır və özlərini bu vətəndən ayrı təsəvvür edəməyən insanlardırlar. Allah Taala Gürcüstanı hər şeylə qəni edibdir. Gürcüstanın gözəl təbiəti, zəngin təbii sərvətləri var. Amma mənim qənaətimcə, Gürcüstanın ən böyük sərvəti onun o çox rəngli milli kolorisi, unikal gürcü mədəniyyəti ilə yanaşı, digər xalqların özünə məxsus mədəniyyətidir, özünə məxsus dilidir. Və bu baxımdan Gürcüstanda yaşayan azərbaycanlılar Gürcüstan dövlətinin vətəndaşları olmaqla yanaşı, təbii ki, həm də öz millətlərinin nümayəndəsidir və öz milli mədəniyyətlərini, ana dillərini inkişaf elətdirmək onların təməl haqlarından, hüquqlarından biridir. Mən burada uzun danışmaq istəmirəm. Təbii ki, bu məsələ ilə bağlı beynəlxalq müahidələr, konvensiyalar, beynəlxalq qanunvericilik hamıza bəllidir. Və Gürcüstanın son dövrdə Gürcüstan cəmiyyətinin də bu sahədə birəliyə doğru böyük addımlar attığını qeyd etməmək insafsızlıq olardı. Yəni, Gürcüstan, mən obrazlı şəkildə belə deyim ki, Gürcüstanın hədəfləri bəllidir. Gürcüstan Avroatlantik məkanına inteqrasiya eləmək istəyir, Gürcüstan demokratik dövlət olmaq istəyir, Gürcüstan özünü dünyada demokratik dövlət imicini hamıya göstərmək istəyir və mənim obrazlı şəkildə demək istədiyim odur ki, yəni Gürcüstan bu demokratiya testində milli azlıqların dilində bir neçə suala cavab verməlidir. Yəni, əgər o suallara cavab verə bilməsə, Gürcüstan demokratiya testini keçməmiş sayılacaqdır. Bəli, təəssüflər olsun ki, əlim, yəni bu beynəlxalq qanunlar, beynəlxalq hüquqda təsbit olunmuş hüquqlar, Gürcüstan konstitusiyasının, Gürcüstan qanunvericiliyinin özündə təsbit olunmuş, qanunvericilik yolu ilə təsbit olunmuş bu hüquqlar həyata nə dərəcədə keçir? Yəni, Gürcüstanda yaşayan azərbaycanlılar o dediyimiz kimi öz haqlarını, hüquqlarını nə dərəcədə reallaşdıra bilirlər? Bax, problem bundan ibarətdir və Gürcüstandakı azərbaycanlıların qeyri-hökumət sektorunda sizin təşkilatı mən bir
aparıcı təşkilat hesab edirəm. Çox sağ olun ki, mütəmadi olaraq bu məsələləri qaldırırsınız, ictimaiyyətin diqqətini, hətta beynəlxalq ictimaiyyətin diqqətini bu məsələlərə yönləndirirsiniz. Və elə bugün burada da müəyyən məqamlara biz də öz fikrimizi, rəyimizi bildirmək istəyərdik. Təhsil məsələsi mənə çox yaxındır, çox doğmadır. Və bir məqamı da vurğulamaq istəyirəm, siz onu çox doğru dediniz. Yəni, inteqrasiya prosesi ancaq təhsildə keçir. Vaxtilə Nərman Nərmanov deyirdi ki, indi kimsə ona kommunist deyir, kimsə nə bilim nə deyir, amma Nərman Nərmanov ilk növbədə Azərbaycan xalqının, Azərbaycan millətinin böyük ictimai xadimidir. Nərmanov deyirdi ki, millətin tərəqqi qapısı təhsildən keçir. Təhsil olmadan bugün inteqrasiya da mümkün deyil. Gürcüstanın təhsil haqqında qanunu həyata keçmədiyinə görə, mən bunu birbaşa deyirəm, altını çizərək, bugün bizim təhsilimizdə bax, bu problemlər yaranıbdır. İndi bizim ziyalılarımız, qeyri-hökumət sektorunun nümayəndələri bu məsələlərdə bir-biri ilə zidd olan fərqli mövqələr sərgilərlər. Məsələn, qeyrət hərəkatı, onun liderləri və bəziləri başqaları deyirlər ki, Gürcüstanın təhsil haqqında qanunu çox mühafizəkar, mürtəci bir qanundur, ana dilində təhsilin qarşısını kəsir. Mən bu fikirlərlə heç də razı deyiləm. Gürcüstanın təhsil haqqında qanunu, yəni deyilən sözün arxasında durmağı bacarmaq lazımdır. Hər hansı bir beynəlxalq ekspert qrupu sabah bu qanunu bir ekspertizadan keçirsə, onun rəyi mütləq müsbət olacaqdır. Və mən də təsdiq edirəm ki, Gürcüstanın təhsil haqqında qanunu beynəlxalq standartlara cavab verən, beynəlxalq hüququn tərəflərinə cavab verən mütərəqqi bir qanundur. Amma bu qanun nə dərəcədə işləyir? Bax, problem bunlar ibarətdir, müəllim. Cəmiyyət və məktəb, onlar bir-birindən təcrid olunmuş məsələlər deyildir. Cəmiyyət və məktəb bir-biri ilə sıxılmaz, qırılmaz tellərlə bağlıdır, bir-birinin içindədir. Və bugün bizim cəmiyyətimizdə nələr baş verirsə, bizim cəmiyyətimizdə hansı bəlalar varsa, o bəlalar özünü, o xərçən xəstəliyinin metastazı kimi, özün həm iqtisadiyyatda, həm mədəniyyətdə, vericidə təhsildə göstərir. Bax, bugün elə bir neçə məqam mən sizin nəzərinizə çatdırım. Təbii ki, Gürcüstanda son dövrdə təhsillə bağlı bir-birinin ardınca islahatlar keçirildi. Neçə, 5-mi, 4-mi nazir dəyişirildi. Mən hətta hesabını itirmişəm onu. 5 nazir dəyişirildi. 5-də reforma keçirildi. Bəli, hərəsi gəldi bir reforma. Yəni, bütövlükdə bu gürcü cəmiyyətinin, bütövlükdə bizim ümumi cəmiyyətimizin, ümumi hamımızın problemimizdir. Yəni, bu islahatlar nə dərəcədə uğurlu oldu, nə dərəcədə lazım idi. Amma konkret olaraq mən bugün bu Azərbaycan məktəblərindən bağlı problemlərə toxunmaq istəyirəm, amma ümumi məsələlərdən də kənarda qalmaq olmaz. Elə birinci bu məktəb özün idarəsi məsələsi. Yəni bütün dünyada var bu. Gözəl bir işdir, gözəl bir təşəbbüsdür, gözəl bir addım idi. Amma gəlin indi əlimizi ürəyimizin üstünə qoyaq və deyək səhm olaraq. Nə dərəcədə məktəblərdə özün idarə var? Nə dərəcədə? Direktorları həqiqətən mi qəyyumlar şurası seçilir? O prosedura necə keçir? Bunu hamı bilir. Mən o yerli məmurların əmri ilə, göstərişi ilə məktəb direktoru seçilən öz qohum qələbəsini özünü qohumu, qələbəsi, hətta ola bilər ki, layiqli bir adam olsun vəzifədə oturmağa, amma əgər o bürokratik bir qaydada, yəni Sovet dövründən qalma, Sovet dövrünün o qayda qanunla gətirib o stulda əyləşdirilirsə, o artıq o qanun bərbaşdan bəllidir ki, fəaliyyət göstərmir. Qanun elə ilk birinci səhvələri, o birinci maddələrindən ki, məktəb öz-özünü idarə edən bir muxtariyyəti var, öz-özünü idarə edən bir quruluşdur. Bax, elə buradan görünür ki, məktəb heç də elə deyil, yəni təhsil qanunu işləmir. Qaldı ki, yəni o qədər indi, çox sağ olun, bizə vaxt verirsiniz, saatlarla təhsil haqqında danışmaq olar. Bəli, deyiklifdir də. Konkret bəli, konkret, yəni bugün dediyim kimi ən böyük bəla məktəblərdə, bütün ölkədə olduğu kimi, Azərbaycan məktəblərində də təhsil haqqında qanunun işləməməsidir. Bugün heç kim biz Azərbaycanlılara irad tuta bilməz ki, siz bu təhsil qanununun əleyhinə çıxırsınız. Xeyr. Azərbaycanlılar bu ölkənin vətəndaşıdır. Gürcüstanda
ölkə daxilində vahid təhsil məkanı mövcuddur, vahid dərslər olmalıdır, vahid təhsil proqramları olmalıdır və s. və s. Biz bunu canla, başla bütün Azərbaycan əhalisi qəbul edirik. Amma dediyim kimi, bunun məzmunu nə cürdür? Bu, üzr istəyir. Bu, tamam ayrı söhbət. Ən böyük ağırlı məsələlərdən biri Azərbaycan məktəblərinin sayının azalması tendensiyasıdır. Bu, çox ağırlı məsələdir, müəllim. Bu, əhali bunu çox, belə deyək, bir mənalı şəkildə qarşılamır. Və, narahatdır. Bəli, bəli, bəli. Mən sizi əmin edeyim ki, düzdür. Məsələn, indi müraciətlər olur, çıxışlar olur, amma əhali arasında gedən, ziyarlar arasında gedən söhbətlərdə bu çox mənfi bir təsiri var, çox mənfi qarşılanır. Yəni, dediyim kimi, bunun adını gəh optimalizasiya qoyurlar, gəh komplektləşmə qoyurlar, nə bilim, nə qoyurlar? Bunun fərqi yoxdur. Ortada olan odur ki, Azərbaycanlı məktəblərinin, Azərbaycan dilində təhsil verən məktəblərin sayı azalır. Bir haradasa, bir 10 ildən artıq, Marniol'da orta məktəbdə müəllim işləmişəm, sonra ali məktəbdə müəllim işləmişəm. Yəni, biz 80-ci illərdə deyək də, 80-ci illərdə müəllimlərin orta yaşı bizim Azərbaycan məktəblərində 30-35 idi. Yəni, ən yuxarı yaş 60 yaş idi. 60 yaşını tamamlayan çıxıb gedərdi pensiyasına. 23-24-25 yaşında müəllimlər idi, 30-35 yaş idi. Və bugün, baxın, görün, Azərbaycan məktəblərində orta yaş neçədir? 50-55. Artıq və dəhşət və ən acınacaqlı halda odur ki, yeni kadrlar gəlmir. Yeni kadrlar gəlmir. İndi bizim bu təhsil rəhbərləri reforma adından, islahat adından nələrsə təqdim edə bilərlər. Amma bunun izahını necə verə bilərlər ki, 5 ildən sonra, 10 ildən sonra bu məktəblərdə kimlər dərs deyəcəkdir? Demələdiniz, təbii ki, mən ixtisasca pedagogam, amma bugün belə deyək, Gürcüstanda yaşayan hər bir Gürcüstan Azərbaycanlısı kənd təsərrüfatından kənarda deyil. İstəyir şəhərdə yaşasın, istəyir kənddə yaşasın. Yəni, əhalimizin böyük əksəriyyəti kənddə təmərküzləşibdir və bu da bəllidir ki, kənd təsərrüfatı iqtisadiyyat məsələsindən daha çox sosial məsələdir. Bax, bayaqlar Etibar müəllim o dediyi məqamə mən toxunmaq istəyirəm. Vaxtı ilə kənd təsərrüfat təyinatlı torpaqların icarəyə verilməsi, sonra da özəlləşdirilməsi haqqında qanunlar çox naqis qanunlar oldu, nöqsanlı qanunlar oldu və yerli əhalinin maraqları orada nəzərə alınmadı. Yaxşı, bu artıq deyək keçdi və bugün hardansa Saçxeyirdən gəlib Marneoli'də 100 hektar torpağı olan bir gürcü vətəndaşa biz artıq deyə bilmərik ki, sən bunu niyə alıbsan? Qanun daxilində alıbdır, özəlləşdiribdir. Amma indi gəlin bundan sonrasına baxaq. Yəni, bu qədər ki, bu məsələ qaldırılır, bu qədər ki, bu məsələ qoyulur, bugün real olaraq Marneoli'də torpaqların 40% havadadır. Özəlləşməyibdir. Havadadır. Maraq nədir? Nəyə görə bu torpaqlar privatizasiyaya çıxarılmır? Yerli torpağa böyük ehtiyac duyan yerli əhaliyyə təklif olunmur. Bunun səbəbi nədir? Bax, o dediyiniz məmurlar məsələsi. Bax, burada özünü göstərəlməlidir. O torpaqları özləri kimlərəsə icarəyə verirlər, icarə haqlarını kimlərinə qoyurlar. Və ondan başqa, bugünkü hökumətin siyasəti elədir ki, o bizim atalar demiş, qaş qarmaq əvəzinə vuruş göz çıxardılar. Yəni, indi kənd təsərrüfat təyinatlı torpaqlar auksiyon yolu ilə artıq satılır, auksiyon vasitəsi ilə satışa çıxarılır. Amma auksiyonu da elə bir problemə çeviriblər ki, yəni, belə bir qara köpdə bu yaxınlarda 30 neçə hektar torpağın haradasa 1 hektarını 9 min lariyə yerli cəmaata satıblar. Halbuki o 1000 lari ilə, 1000 lariyə yaxın bir qiymətlə auksiyona çıxarılır. 9 dəfə artıq. Yəni, bu texnologiyalar artıq bunu cəmaat da bilir. Müəyyən adamları çıxardırlar, auksiyondan müdaxilə edir, qiyməti qaldırır və s. və s. və s. və s. Kənddə gündəlik məişətinlə, gündəlik bir tikə çörəyini qazanmaqla məşğul olan o kəndli, onun nə imkanı yoxdur açığı deyək, o internetlə girib onu izləməyə, nə o texnologiyaları ona məlum deyil ki, internetdə geçsin, o auksiyonda iştirak eləsin və s. Yəni, o dediyim şəkildə ki, 30 hektar torpağı haradasa 280 min lariya Sağarucuda o öz əhalisində satıbdır dövlət. Dövlət bəlkə də burada bir 200 min, 300 min qazandı. Amma minlərlə vətəndaşının rəğbətini, etimadını itirdi. Bəli, dövlət bunu bilməlidir, bəli. Başa düşməlidir. Və bugün, və dediyim kimi, indi o olan keçdi.
O vaxtı ilə özəlləşdi, neynədi? Və bu gün, bundan sonra bu vəziyyəti düzəltmək lazımdır. Dediyim ki, nəyə görə Marinoli-də torpaqların haradasa 40% özəlləşmişdi? Kimin marağıdır ki, bunu çıxartmırlar özəlləşməyə? Onu da elə satacaqlar, heç bilməyəcəkdir. Ya onu elə satacaqlar ki, heç kim bilməyəcəkdir. Ya bir gün maraqlıdırlar ki, onu özləri becətdirsinlər, o icarə haqqını özləri alsınlar, ciblərinə qoysunlar. Burada ayrı bir məntiq yoxdur. Və bir məqamı da mən sizin nəzərinizə çatdırım, əlim. Tutaq ki, bayaqlar dediyim də, məsələn, məsəl üçün deyirəm, Saçxeyirdən gəlmiş hər hansı bir bizim Vano qardaşımız, bir gün o torpağı Marinoli də böyük həvəslə satardı. Mən sizə əmin edirəm. Məsələn, bizim kəndlərdə də var gürcülərdən torpağı olanlar və s. Amma satmırlar, daha doğrusu sata bilmirlər. Yəni, bir gün o haradasa o qara çöpdə 4000-5000 torpaq alan da onu becərmək üçün almayıbdı. Möhtəkirlik məqsədindən. Biznes. Bəli, biznes mülahizələrindən. Möhtəkirliyin bülasiyasından, spekulyasiya məqsədindən onu alsın ucuz qiymətə və məsələn 1000 lariya alsın, sonra 9000 lariya cəmaata satsın. Buna da dözmək olar. Buna da dözmək olar. Mən məsələn, bu mənim öz şəxsi rəyimdir, öz şəxsi qənaətimdir. Amma niyə satılmır? Ona görə satılmır ki, əlmənim, bugün Gürcüstanda kənd təsərrüfatı heç bir gəlir gətirməyən, insanların dolanışını, rifahını təmin eləməyən bir fəaliyyət sahəsidir. Yəni, nə qədər ki, kənd təsərrüfatı Gürcüstan iqtidarlarının, Gürcüstan hökumətlərinin prioritetinə çevrilməyəcəkdir. Və indi cənab prezidentdən soruşmaq yerinə düşərdir ki, bu 30 larilik voucher verir və böyük bir PR aparılır. Bəli, bəli, o sualı da mən istədim sizə. O 30 lari ilə o özünün o üzüm bağını becərə bilərmi? Yəni, bu xalxa rişxənd eləməkdir. 30 lari ilə. Yəni, ədalət naminə mən deyib, yəni mən elə Saakaşvilinin də çox elə məddahı deyiləm. Bu hökumətdə, bu iqtidarda belə götürəndə Saakaşvildən başqa işləyən yoxdur. Kənd Təsərrüfat Nazirliyi dövlətin kənd təsərrüfatındakı sahəsindəki siyasətini həyata keçirən bir dövlət orqanıdır. İnanın, o nazirliyin fəaliyyəti ümumiyyətlə görünmür, bilinmir. Nə elədi, nə elədi, heç nə yoxdur ortada. Bayaqlar dediniz, yerli özün idarə munisipalitet. Bu bütün sivil dünyada munisipalitetin işi abatlıqdır, yoldur, sudur, ondan sonra kanalizasiyadır və s. və s. Kütlər Sakrebulosunun, Kütlər ərazi vahidinin Muğanlı Lecbədini kətləri, Rustavirin su idarəsinə qovşuqdur, bitişikdir. Neçə illərdir o cəmaatın orada su problemi həll olunmur. Dəfələrlə getdilər munisipalitetin rəhbərinə, deyir ki, bu bizim işimiz deyil. Necə soruşmaq lazımdır. Bu əhalinin su ilə təchizatı sənin işin deyilsə, sən bundan yaxanı qırağa çəkibsən, sənin işin nədir? O neçə millik maaşları alıb o isti kabinetlərdə, yayda, sərin qışda isti kabinetlərdə nəyə oturursunuz? Çox sağ olun. Yəni, məsələni bütün kəskinliyi ilə qoymaq çox sağ olun. Bu sizə xas olan bir xüsusiyyətdir. Yəni, lazımı qədər kəskin qoyursunuz. O çinovnikləri ki, biz dedik, o işlərlə məşğul olmurlar. Niyə görə məşğul olmurlar? Ona görə ki, onlar xalq seçməyibdir. Ona görə ki, onlar xalqın səsinlə orada oturmayıblar. Alternativsiz yerli seçkilər keçirildi. Alternativsiz. Və bəzən də kimisə gətdilər, qoydular, güya ki, bu da bir alternativ idi. Və ona görə oturublar orada. Xalqa hesabat vermirlər, xalq tərəfindən seçilmirlər. Ona görə də öz işlərlə məşğul olmurlar. Və bu, sizin bu dediyiniz məqamı, mən bunun ayrı tərəfdən yanaşmaq istəyirəm. Bugün biz əgər Gürcüstan azərbaycanlılarının cəmiyyətə inteqrasiyasından danışırıqsa, burada ən ağırlı məsələlərdən biri də Gürcüstan azərbaycanlılarının ictimai-siyasi fəallığının zəif olmasıdır. Hər məlum, bu xalqın günahı deyil, mən sizə əmin edirəm. Və bugün böyük bir aparat, böyük bir qurum, mən indi onun adını çox xırdalamaq istəmirəm, ancaq bu istiqamətdə işləyir ki, Gürcüstan azərbaycanlıları ictimai-siyasi cəhətdən passiv, siyasətə apatiya ilə yanaşan, öz səsi olmayan, amorf bir kütlə olsunlar. Yəni, beləcə deyək, loru şəkildə. Lapatqa, bir də çomaq. Yəni, bu iki şey. Günüz geçsin, işini görsün, axşam gəlsin, televizorun qabağında mürəbbəri çay içsin və s. Bu adamlar bizim xalqı belə görmək istəyənlər. Bizim xalqı bu şəkildə Gürcüstan cəmiyyətinə təqdim eləmək istəyənlər həm Gürcüstanın, həm Gürcü xalqının düşməlidir. Bəli, bəli, düzsən. Bəli, ölkənin təsəvvür edin, neçə yüz min vətəndaşını... Vətənin xainləri də olar. Bəli, onlar vətən xainidirlər. Biz Gürcüstanın vətəndaşıyıq.
bu cəmiyyətdə biz gürcü qardaşlarımızla çiyin-çiyin olmalıyıq. Elə yeri gəlmişkən, fürsətdən istifadə edərək, bayaqlar siz təhsil məsələsindən bağlı sual verdiniz mi? Mən təhsildə o qədər ağırlı məsələlər var ki, ağırlı problemlər var ki, yəni saatlarla danışsaq yetməz. Bir məqamı qısaca olaraq vurgulamaq istəyirəm. Bizim məktəblərdə hərbi vətənpərvərlik tərbiyəsi çox aşağıdır. Yəni biz deyəndə Gürcüstan azərbaycanlılarının, Gürcüstan uğrunda, Gürcüstan tarixində ən azı 1000 illik bir şəhidlik tariximiz var. Yəni Didqori döyüşündən üzvəri. Yəni bunu bugün Gürcü elmi ictimaiyyəti bilirsə ki, Didqori döyüşünü bizim babalarımız uddu. Ondan bəri 300 Arakvili qədər bizim 400 borçalımız var. Bizim xudu borçalımız var. Bizim ən son dövrdə Gürcüstanın ərazi bütövlüyü uğrunda canından keçən oğlanlarımız var. Elə biri mən Borçalıda məşhur bir Hümbətli soy var. Rəhmətli Allah verdi müəllimin, Allah verdi Hümbətovun soyu. O nəslin bir qəhrəman oğlu Yanvar Hümbətov Abxaziya uğrunda gedən döyüşlərdə özü zabit şəhid oldu. Bayrağı bayraq yapan üstündəki qandır. Torpaq uğrunda ölən varsa vətəndir. Yəni bizim övratlarımız Gürcü ordusunda qulluq eləməlidir. Yeri gələndə də bu dövlət yolunda, bu torpaq yolunda canlarına keçməyə bacarmalıdır. Məktəb bu sahədə də çox yeri var. Əli müəllim, bu vaxta qədər, bu yaxın vaxta qədər, payıza qədər hökumət həmişə belə ambisiya ilə, əda ilə deyərdi ki, Gürcüstan müxalifəti dağınıqdır, zəifdir, müxalifət kimi öz funksiyalarını yerinə yetirə bilmir. Yəni, ortada bir şey yox ki, müxalifətin gəlsin, bizə müxalif olsun, belə deyirdi. Və bu, Bizina İvanişvilinin siyasətə gəlməyə barədə bəyanatından sonra isə artıq hökumət ahva eləməyə başlayıb ki, yox, bu artıq çox güclü müxalifət oldu, bunun imkanları çoxdur, artıq burada paritet pozulur və s. və s. Bizina İvanişvili uzun müddət Gürcüstan ictimaiyyətində biz də onu böyük bir mesenat, xeyrxah işlər görən, xeyriyyəçi kimi tanımışıq. Təmənnasız olaraq bu adam uzun illər öz vətəninə xidmət edibdir. Özünün qazandığı pulları vətəni yolunda xərcləyibdir və indi də böyük ümidlərlə baxırıq açılır. Gürcüstanda böyük demokratik dəyişikliklər gözləyirik. Yəni, əslində hər şeyin taleyini xalq həll edəcək. İvanişvili sağ olsun, xalqa dəstək.